Abunəçilərimizə Xuda xalası Yegələdən Cobalt mexanika kropkelərini göstərməyə təzdib başladı. Cobalt avtomobilimiz 2019-cu ildə işə çıxarılmışdır. Maşinimiz mexanika kropke, avtomat diskələ qoyulğan. Yürgəni 134 frevə girən klassik sıradlı metan qazı var. Maşinimiz baxas 128 milyon som Xuda xalası. Qoyduq Yegələdən avtomobilimiz. Növbətə göstərən avtomobilimiz mexanika kropka və əzdürtdaşla klassikəsi radnoy. Tak, maşinimiz 2020-ci il, yürgəni 40 min kilometr, metan qazı var, baxası 129 milyon olsa bərələdi əzdürtdaşla, iyi gələdən. Satıb bərələ mən qutdular. Baxası bən tərəfdə yenə bir avtomobilimiz Ravan 2018-ci ildə işəb çıxanlıqan klassikəsi radnoy. Avtomat diskələ qoyulğan mexanika kropka. Maşinimiz bahası əzdürtdaşlı 2018 49 min kilometrə girən klassik əsasında benzin də maşinimiz. Bahası 128 milyon olsa verilən. Maşınlarımızda ümumən defekt yox əzdürtdaşlar. Balonlara yan güclünə ideal dınıq səsini əzdürtdaşlar. Fəstə nömrələrimizi qaldıram. Şu rəqəmlərə çıxıb xarit qilishlarınız mümkün. Bağat avtosodana gəlsəniz də hər xil türdəki avtomobillərimiz mövcud. Narxlarından çıralı, zor, narxı xərit qılasıraq da qalırız. Kütüq qalamız. Rəhmət.